Bəhanələrimiz çoxdur. Tıxacda qalmışam, gələ bilmədim, filan şey oldu. Bütün bunlarla bağlı bizim Qasım süjet hazırlayıb. Gəlin bərabər bax. Günümüzün əsas problemlərindən biri də vaxt təyin etdikdən sonra görüş yerinə gecikməkdir. Bu artıq bəzilər üçün vərdişə çevrilib. 5 dəqiqə çatıram deyib 1 saata qədər yubananlar olur. Bəs bu hal insanların həyatına necə təsir göstərir? Xoşa gəlməyən situasiyada belə bir şey olanda bir də o adamla görüşməməyə çalışıram. Çünki yəni xoşuma gəlmir də belə olmağa. Gördüm səni, əl ilə çatdım. Hardan görürsən məni? Aydan görürsən, Marsdan görürsən. 2 dəqiqədən bir gördüm səni. Onlar qeyri-ciddi adamlardır. Həqiqətən, onlardan xeyir, maddi xeyir qazansanız da belə, onlardan heç əməkdaşlıq etməyə dəyməz. Hətta mənim fikrimdir bu, dostluq etməyə də dəyməz. Elə bu xanım da kimisə gözləyir. Deyir 10 dəqiqədir buradayam. Ümid edir ki, bu dəqiqələr saata çevrilməyəcək. Yəni, belə hallarla qarşılaşanda neynirsiniz? Heç nə, oturub gözləyirəm. İndiki kimi. Hə, indi də kimsə gözləyir, çoxdan gözləyirsiniz? Yox, elə bir 10 dəqiqə var. Əvvəllər bu qədər nəqliyyat vasitələri olmasa da, insanlar vədlərinə sadiq qalıb, dedikləri vaxt görüş yerində olurdular. Taksi tutmağın söz tutmaqdan daha asan olduğu bu dövrdə görüş yerinə niyə gecikirik? Cavablar qədər, səbəblər də müxtəlifdir. Çatıram, səni görürəm kimi sözlərlə vaxt qazanmağa çalışanlar da olur. 10 dəqiqəyə çatıram deyib, 1 saat sonra gələnlər də var. Hər kəsin isə özünə görə haqlı səbəbləri var və ya bəhanələri. Əksəriyyət tıxaclardan və vaxt azlığından şikayətlənir. Bəziləri isə məsuliyyətsiz olduqlarını elə özləri də etiraf edirlər. Psixolog isə məsələnin daha ciddi olduğunu bildirir. Əslində, insanlar arasında bu tip insanlar heç də güvənilir bir imaja sahib deyirlər və onların dedikləri söz, dedikləri vəd insanlar tərəfindən ciddiyə alınmır. Bu, öz növbəsində bir psixoloji problemdir və həmin insanlar çox zaman ya işlərini itirirlər, ya qarşılıqlı işgüzar əlaqələrdə itirən tərəfi olurlar və şəxsi münasibətlərdə belə çox zaman itirən tərəflər olurlar və bununla bağlı müraciətlərimiz də kifayət qədər çoxdur. Bunu korreksiya eləmək üçün birinci insanın şəxsi keyfiyyətlərini və diqqətinin və məsuliyyətinin üzərində işləmək lazımdır. Mütəxəssislər deyir ki, bəzi şəxslər üçün bu hallar bir növ adətə, vərdişə çevrilib. Həmçinin bu tipli adamları heç ətraflarındakı insanlar da ciddi qəbul etmirlər. Çalışaq tək görüş təyin edəndə deyil, bütün işlərdə vədlərimizə sahib çıxaq.